Salyəndə Yazıçılar Birliyinin üzvü Oktay Rızanın 80 illik yubileyi keçirilib. Mərasimdə şairin həyat və yaradıcılığı barədə ətraflı məlumat verilib. Yubiley tədbirində çıxış edən rayon icra hakimiyyətinin başçısı Tahir Kərimov ölkəmizdə sənətə, ədəbiyyata dövlət qayğısının xüsusi vurğulayıb. Salyan torpağının getirməsi olan Oktay Rızanın tərcümeyi halına nəzər salan tədbir iştirakçıları bildiriblər ki, ilk şiirini 7 illik məktəbdə oxuyarkən yazan Oktay Rıza sonralar həm alim, həm də şair kimi fəal yaradıcılığa başlayır. Yaratdığı poetik nümunələr, bədii tərcümələr müntəzəm çap olunur, əsərləri mətbuatda dərc edilir. Dərslik, vəsait və tədris proqramları 24 kitabın müəllifi olan pedaqoq şair Rəsul Rıza Mikail Müşfiq Araz və Qızıl Qələm mükafatı laureatı Azərbaycan Yazıçılar Birliyinin üzvüdür. Həssas və səmimi insan Oktay Rıza istedadı ilə insanlığı üst-üstə düşən, bir-birini tamamlayan sənətkarlardandır. Çox sayılı oxucuların və ədəbi ictimaiyyətin diqqətində olan Kişi Öpüşləri Yaman Çoxalıb, Özümünküdür adlı şeirləri onun həyata baxışına ayna tutur. Şairin yaradıcılığını şərtləndirən başlıca cəhət müşahidəsinin son dərəcə iti, nüfuzedici olmasıdır. Ömrünün 80-indən arxaya boylanan şair bugün də böyük yaradıcılıq əzmi ilə çalışır. Sonda söz alan şair xatirələrini bölüşüb sözə sənətə qayğıya görə dövlət başçısına, tədbirin təşkilatçılarına minnətdarlıq edib. Tədbir şairin şeirlərinə bəstələnən mahnıların səslənməsi ilə başa çatıb. Aytən Məmmədova, Sahəddin Hüseynov, Sücəddin Əliyev, Xəbərlər.